Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Ramana qəsəbəsində daha 50 nəfər görmə qabiliyyətini itirən şəxsə mənzillər verilib. Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov bildirib ki, Nazirlik tərəfindən şəhid ailələri və müharibə əlilləri ilə yanaşı digər həssas qrupların, o cümlədən gözdən əlilliyi olan şəxslərin də sosial məişət şəraitinin yaxşılaşdırılması işləri həyata keçirilir. Son illərdə onlar üçün Bakının Nərimanov rayonunda 132 mənzildən ibarət yaşayış binası tikilərək istifadəyə verilib. Görmə qabiliyyətini itirən şəxslərin mənzillə təminatı bu ildə davam edir. Təqdim edilən 50 mənzil də daxil olmaqla 2021-ci ildə bu kateqoriyadan olan şəxslərə 160-dan çox mənzil verilib. O da qeyd edilib ki, ötən dövrdə görmə qabiliyyətini itirən şəxslərə sosial ödənişlərin məbləği dəfələrlə artırılıb. Bu şəxslər bir sıra güzəşt və imtiyazlara da malikdirlər. Nazirliyin sifarişləri əsasında reabilitasiya məqsədli sosial xidmət layihələri icra olunur. Bildiyiniz kimi yanvar ayında Cənab Prezidentin müvafiq sərəncamı ilə yerli icra hakimiyyəti orqanlarında dayanmış, mənzil növbəsinə dayanmış Qarabağ müharibəsi əhalilərinə və şəhid əhalilərinə mənzil təminatı Nazirliyə tapşırılmışdır. 2021-2025-ci illərdə bu proqram icra olunacaq və bu il isə 3000 nəfərin bu kateqoriyadan şəxslərin mənzillə təminatı nəzərdə tutulub ki, artıq onların bir hissəsi təmin olunub.